Salam uşaqlar, axşamınız xeyir. Necəsiz? Uzun vaxtdan sonra bugün yayın açdıq. Öncə gəlin yayının bir dənə səsini falan yoxlayım, ondan sonra qaldığımız yerdən davam edək. Deməli. Well. Test 1 1 2 test 1 2. Əla. Əla, səs qaydasındadır. Hər şey normal. İşləyir. Bunu qoyun bu tərəfə. Sizi də qoyun bu tərəfə, çatı görün. Hə dostlar, bir müddət idi ki, yayını açmırdım. Çünki biraz yorulmuşdum. Sonra mən dedim ki, biraz dincələk, motivasiyamızı alaq, ondan sonra təzədən davam edərik. Bugün yayın açmağa qərar verdim və yayındayıq. Deməli, nə edəcəyik? Bugün qalan mövzulardan davam edəcəyik. Salam Ali, axşamı xeyir. Çox sağ ol. Görə ekranımız görünürmü? Hə, görünür. Hə, işlə bağlı əslində bir neçə update var. Bir-iki banka müraciət etmişəm, onlardan cavab gözləyirəm. Bir də Tez İş adlı bir dənə şirkət var. Oradan dedilər ki, bəs müsahibə falan eləmək istəyirlər təzədən. Onlarla müsahibəyə girəcəm, deyəsən. Görək necə olacaq. Bir dəfə müsahibəyə girmişdim. Hə, artıq banklara apply edə bilirəm. Heç bir problem yoxdur. Çox sağ ol. Biraz da burada demək, Hüseyin Əhmədovun bir-iki videosu vardı. Dedim, mikroservislə bağlı bunlara baxım, görüm nə baş verir, nə edə bilərəm. Belə. Arzında buradan davam edelim. Bu arada multi-trading həmin o seminarına getmişdik. Çox qəşəng idi. Bir həftə bundan əvvəl idi. Amma çox qəşəng seminar idi. Gördüm ki, nəsə bilirəm. Yaxşı hiss etdirirdi. Burada da deməli yine sistem dizaynından davam edərik. Gələn yayından da çox sağ ol, sənin də köməyin çox oldu. Mənim deməli mövzuları öyrənməyimdə təşəkkür edirəm sənə. Gələn yayının bir intervyuları hazır suallarına falan baxaq. Çalışacağım bir-iki dənəsini tapım. Bu yayını belə random açdım ki, yayın olsun bir neçə müddətdən sonra. Ona görə burada qaldığım yerdən davam etmək istəyirəm. Axırıncı dəfə load balancer'a falan baxmışdıq. İndi də application layer falan buna baxarıq. Görək buralarda nədən danışırlar. Deməli, application layer separating Java'ya mən də yeni bildim ki, virtual thread yeni gəlmiş. C#'da çoxdan var, ancaq funksiyonallıqları biraz fərqlidir deyəsən. Hə, virtual thread. Keçən yayın deyəsən virtual thread'e baxdım, yoxsa ondan sonra baxaram mı dedim. Yadımdan çıxıb. Hə, yox, keçən yayın virtual thread'e baxdım. Biraz araşdırdım filan.
Maraqlı mövzudur virtual tredlər. Yenə baxacağım. Düzü biraz çətin gəldi. Ona görə təxirə saldım ki, sonra təzədən qayıdıb baxaram. Deməli, Yusuf deyir ki, salam, sizin iş tapa bilməmə səbəbiniz nədir? Tam olaraq təcrübə bilik əksikliyi, necə mən də uzun müddət iş başvurularında olmuşam, müsahibələrə çağırılmışam, ona görə maraqlı gəldi səbəbi. Salam, mən də müsahibələrdə olmuşam. Sadəcə olaraq bir çox şirkət dövlət layihələri üzərində işlədiyi üçün xarici vətəndaşları götürmür. Mən də xarici vətəndaşam. Ona görə çoxu reject verirdi. İndi amma müraciət edirəm banklara və digər şirkətlərə. Belə, indi görək, yaxşı olar yəqin ki, taparam iş. Salam Oqtay. Sizdə sahə nədir, Yusuf? Bir də siz iş axtaranda nə qədər neçə təcrübəniz var idi? Mən hardasa apreldən 7 ay olacaq artıq iş axtarıram. Kanalda 3 ayda açmışam. Belə, deyirəm, noyabr ayında artıq nəsə bir iş taparım. Belə. Separating out the web layer from application layer, also known as platform layer, allows you to scale and configure both layers independently. Adding a new API results in adding application servers without necessarily. Paşa Bankın həmin o junior backendinə müraciət elədim. Bir də orada əvvəl işləyən bir nəfər var idi. Ondan xahiş elədim ki, referans verə bilirsə müsahibə üçün eləsin. O da dedi, referans verəcəm. Ora bir balaca ümidim var ki, müsahibəyə çağıracaqlar. Müsahibəyə çağırsalar, mənə elə gəlir ki, oranda alınma ehtimalı var. Bir də ABB-yə bir nəfər referans verəcəm dedi. Oradan da gözləyirəm. Amma hələ zəng gəlməyib. Hər kəs dedi ki, eləyəcək. Amma hələ ki, cavab yoxdur. Ümid edirəm, zəng gəlir. Normalda 2 həftə ərzində gəlir. Özləri də həmin Glory'də elə qeyd eləmişdilər ki, 2 həftə ərzində zəng gəlir. Yoxsa maildə mi qeyd eləmişdilər? Ona görə gözləyirəm 2 həftə ərzində görəcək, yəqin ki, gələr. Deməli belə. Separating out web layer from application layer allows you to scale and configure both layers independently. Adding new API results in adding application servers without necessarily adding additional web servers. The single responsibility principle advocates for small and autonomous services that works together. Small teams with small services can plan more aggressively for rapid growth. Deməli, application server bizim API-mizdə run edədiyimiz serverdir. Web server nədir? Application server, web server. Mənim iş hikayəm uzundur biraz. SQL developer yoluna başlamışam. Gələcəkdə data science olmaq yolunda gedirəm. İndi network sayəsində yaxşı fürsətim var. Deməli, yaxşı fürsətim var. Onu dəyərləndirirəm sizin sahənizlə aidində. Uğurlar sizə. Ümid edirəm istədiyiniz işə qəbul olarsınız, taparsınız. Mən backend developeram, Java backend developeram.
Deməli, gəlin görək web serverlə application serverin fərqi nədir? Web server and application servers are distinct components within web application. Web server purpose primarily designed to serve static content. Application server execute business logic, generate dynamic content. HTML, CSS, image. Web server, dynamic content, business logic, application server. Complexity, high volume request, complex processing, intensive tasks, primary HTTP task, HTTP, RMI, bu nədir? Remote method invocation, RCP, remote procedure call, protocol that allows program to execute functions or procedure on different computer in a network as if it were a local call. Okay. Messaging, etc. generally require fewer resources, requires more resources for complex options. Okay. In a typical web application setup, web servers and application servers often work together. Web server acts as the first point of contact for client requests, serving static content directly, and forwarding requests for dynamic content to the application server for processing. This separation of concern allows for optimized performance and scalability for both static and dynamic content delivery. RCP'nin üstündən sürətlə keçdin. Okay, bu ikisindən baxım onda. RMI, buna da baxmalıyam, görəsən. Buna da baxaq. Amma öncə gəlin buna baxaq. Əslində bu mövzunun skopunda deyil, amma qeyd elə, sonra ona ayrıca bax. Mikroservisdə də qarşına çıxacaq çünki. Tamam. RCP, gRCP protokol. Okay. Bunları hara qeyd RCP, gRCP protokol. Well, burada elə belə görək AI nə deyib. A remote procedure call is a protocol that allows program to execute function or procedure on different computer in a network as it were a local call. Nə? Ay, RPC. Səhv mi oxumuşum? Səhv oxumuşum. Çox sağ ol, düzəltdik. RCP nədir? Bu da eyni şeydir deyir. Remote procedure call. Yo, representative neyse. Farklı bir şeylermiş. Okay. Mimarlıkla falan alakalı bir şey. Neyse. Okay. RPC. Remote procedure call is protocol. Neyse. Buralara baxaq. Client sends request, client calls a function, and client side stop automatically package the function name and its argument into a message. Request is sent. Network protocol like TCP, UDP. Server process request. Server side stop receives the message, unpacks it, and calls actual function.
on the server with provided argument. Response is sent. The server stub takes function's result, packages it into message and send it back to the client. Client receive response. Okay. Bu nədir? Necə işlədiydi? Remote procedure call. Bir növ request'in getdiyi yoldur. Remote procedure call. Receive response, unpacks it and return the result to client program, which can then continue its execution. Abstraction, it hides complexity of network communication, allowing developer to write code as if they were making a local function call. Function focused RPC focused on execution actions or functions, whereas a related architecture like REST focused on resources. Language agnostic, underlying technique can be used with different programming languages. Underlying protocol, TCP/IP or UDP for data transmission. An online store using an RPC to separate payment service to process credit card transaction. Requesting data from database by calling function Microsoft RPC, create client-server application for distributed system. Deməli, HTTP kimi o da bir başqa protokoldur. Service communicationlarda çox istifadə edilir sürətə görə. Okay. Service to service. HTTP sırf network'dür. Network üzerine request'tir. Ama bu service to service. Anladım. Invoking a function on another system, simple objects access protocol. Mikroservis arxitekturasında serverlər öz aralarında RPC ilə danışır, adətən sürətə görə. Okay. Deməli, bu mikroservisdə istifadə olunur. Making data available as service. Representational state transfer, making data available as resource. RPC are local while APIs are communicative. Demonstrate subtle difference between RPC and APIs. Connect to network API. Interact with other computers or programs on that network. Bu lokaldır, bu kommunikatifdir. Lokalda mikroservis olduğu için farklı servisler ona göre lokal gelir. Oxuduğun resurs yaxşı deyil. Tamam. Yaxşı. Oxuyaq. Protokol yazaq. Yaxşı bir article. Okay. Bunlardan birine baxaq. Tek targetdə yaxşıdır. Deməli, nə deyir? Remote procedure call is protocol that provides high-level communication. Tamam. Interface.
In gRPC, client application can directly call method on server application on a server application on a different machine as if they were a local object, making it easier for you to create distributed application and services. As in many RPC systems, gRPC is based around the idea of defining a service, specifying the methods that can be called remotely with their parameters and return types. On the server side, the server implements this interface and runs a gRPC server to handle client calls. On server side, server implement this interface and run server to handle client calls. On the client side, client has stub, referred to as just a client in some language that provides same method as the server. Mesela C++ servisdə proto request bu serverdə, bu da stub'da client veya bu neynir? İşte buna təzədən response qaytarır. Bu da başqa stub. Clients and servers can run and talk to each other in variety of environments from servers inside Google to your own desktop. From servers inside Google to your own desktop. Google'dan sənin desktopuna. Okay, Google server sənin desktopun client and can be written in any of gRPC's supported languages. So, for example, you can easily create a gRPC okay, server in Java with clients in Go, Python. Okay. In addition, the latest Google APIs will have version of their interfaces, letting you easily build Google functionality into your application. Recurrence relation o nedir? Bilmirəm. Diskret matematik nə alaqamış? Ben istifadə edəməmişəm elə bir şey. Hələ ki. Çatda bilən dostlar deyər. By default, gRPC use protocol buffers. Google's major open source mechanism. Bir dənə bunu deyək ki, bitib bizə izah edəsin. Explain this. Communication framework that lets different programs talk to each other. These programs can run in many different environments such as big data centers or your own computers. So you can also mix languages. For example, the server could be written in Java, clients could be written in Go, Python, Ruby. That they can still communicate smoothly because standardize how data is sent and received. Because gRPC is cross-platform multi-language, you can connect systems built with different technologies. They don't have to use the same language or framework.
Many of Google's newer APIs, like those of Maps, Cloud, or Speech, are now also available as gRPC APIs. That means you can directly use. Deməli, bu documentation olduğuna göre biraz formal ve uzun yazıp GPT'den kısa izah iste. Okay. Mövzumuz application server'in protokollarıdır. Hazır ki RPC ve gRPC adlanır. Okay, explain. Program to call olar. Yəni əslində məhzı tutduq nədir? Sonra yenidən qayıtmaq olar. Servislərin bir-birindən danışmağına kömək edir. Bu servis hansısa serverdə ola bilər ya da sənin məşində ola bilər. Çünki əsas mövzudan biraz uzaqdır. Fokusu dağıtma əsas mövzuya. Okay. Əsas application serverinin web serverinin nə olduğunu bildik. Generally requires bunu dedik. More resource service static access forward dynamic request execute application logic interacts with database. What is the static content? Apache, HTTP server, Nginx, Microsoft IIS. Neyse bunlar. Bu nedir? Internet, web server, web page and graphic files. Burada da application server, template, pages, code and data. Application server provides more comprehensive environment for running enterprise application, include both web container and enterprise Java Bean container, supporting a wide range of application, including. Mən bir dənə deməli konspektdə bununla bağlı nəsə qeyd eləmişdim. Onu tapım. Hardadır? Web server, web container. Burada qeyd eləmişəm. Deməli, clientdən request gəlir, web serverə static content. Eğer dynamic content'i axtarsa, bu gedir application server'a. Orada da application server web container'ın içerisinde olur. Web server. Application serverdə web serverin bir hissəsidir. Elə. Neyse baxaq. Application server provides more comprehensive environment and include both web container
adətən web server və app server eyni olur. Yəni servislər eyni məşində run olur. Çox da lazımi fərqi yoxdur yəni. Client, web server, web container, servlet, database. Hər bir Java servletdə necə oxunur bilmirəm. Bir request-ə handle edir. Okay. Qeyd eləmişdim mən fərqətən. Well, nice. Web server gəlir, HTTP, static, SSL, logins handle edir. Sonra da container gəlib, orada request-ə handle edir. Lazım onda database gəlir. Okay, bunu bildik. A single responsibility principle advocates for small and autonomous services that work together. Small team with small services can plan more aggressively for rapid growth. Workers in the application layer also help enable asynchronism. Asynchronous workflows help reduce request time for expensive operations that would otherwise be performed in line. Request web server message queue consumer database. Message queue receive, hold and deliver message. If an operation is too slow to perform in line, you can use a message queue with the following workflow. An application deməli bir neçə app serverinin olmasına nə ad veririk və buna niyə ehtiyac var? Bir neçə app server olanda distributed system yaradırıq. Yoxsa mikroservis mi olur? Yox, bir neçə app server olanda bu olur distributed system olur. Distributed sistemə də niyə ehtiyac var? Böyük requestləri daha yaxşı handle edə bilmək üçün. Yox. Böyük requestləri daha yaxşı handle edə bilmək üçün. Requestləri yaxşı distribute etmək üçün. Çox request gəlir onlara. Yox. Distributed system mikroservislər olanda olur. Bir neçə app server requestləri bölmək üçündür. Qarışdırıram terminləri. Between them. Vertical scaling oxumuşdum. Horizontal scaling də oxumuşdum. Vertical nə idi? Vertical scaling,
ölçüsünü artırırdıq RAM, CPU. Horizontalda sayını artırırdıq serverlərin. Bu elə distributed sistem demək deyil. Bir neçə serverimiz var və biz requestləri distribute edirik. Requestləri bunların arasında bölürük. Mən distributed sistem deyəndə ağlıma bu gəlir. Mikroservis isə heç nə, həmin sistemin tərsinə dedim. Yox, düz demişəm. Vertikalda CPU RAM, horizontalda da serverin sayını artırırıq. Bu load balancing'de distributed sistemlərin nə olduğunu soruşacağım. Tamam. Distributed system is a collection of independent computers that work together as a single system. Onu distributed sistem düz demişəm. Mikroservis isə bu sistemin içərisində servislərin bir-birindən danışmasıdır. Daha doğrusu mikroservis qoyub onu oxuyaq. Has its own CPU, memory, storage, communicate with other nodes over a network, cooperates to achieve. Horizontal düz demişəm, okey. Common goal like handling user requests, storing data, computing results. Okay. Microservice are architectural style used to build distributed system. They split a large application into many small independent services, each responsible for a specific business capability. Hər bir app serverdə əslində bir servis deməkdir və app serverlər birləşəndə olur mikroservis. Bir neçə app serveri olanda mikroservis olur. Bir neçə web serveri olanda distributed. Distributed odur ki, sənin bir neçə functionality'nin fərqli servislərdə olur. Yəni mikroservis şəklində. Bir neçə functionality fərqli servislərdə olur. Bir neçə functionality yəni mikroservis şəklində. Any system with multiple network components working together, specific architecture pattern, building application using small independent GPT deyir ki, mikroservis distributed sistemdir. Amma hər bir distributed sistem mikroservis istifadə eləmir. Google Search Engine. When you type a query like weather in Baku, Google system fetch result from thousands of servers, use data centers across continents, combine results, rank them and send them back, all within milliseconds. What makes it distributed system? Multiple independent machines collaborate. Data is shared and replicated across many servers. Communication happens via network protocols. It's built for fault tolerance and neyse. Netflix platform is
composed of hundreds of small services working together. User service, recommendation, catalog, streaming. Okay. When I have multiple app servers. Sual tipdən soruşum. What is it called? Distributed system adlanılır. Necə distributed system adlanır? Mən buradan başa düşdüyüm qədərilə mikroservisdə distributed system adlanır. Sadəcə mikroservisdə servislər hər biri fərqlidir. Anlamadım. Mikroservisdə distributed sistemdir. Amma distributed sistem olması üçün mikroservis olmaq məcburiyyətində deyil. Əgər bir neçə nod varsa, bir neçə server varsa, bu olur distributed system. Amma bir neçə nod öz arasında bir dənə sistem kimi davranırsa, bu olur distributed system. Elədir. Multiple app servers ancaq eyni işi görən serverlər nəzərdə tuturdum. Bunun adı sadəcə horizontal scalingdir. Distributed sistemdə deyə bilmərəm buna. Bir neçə app serverim var. Amma horizontal olaraq scale eləmişik. Əslində iki cavab da səhv deyil. Həm distributed sistemdə, həm də horizontal olaraq scale olunur. Fərqli işlər görsələr doğrudur distributed sistem sayılır. Deyək ki, app'in monolitdir. Bir servisi sadəcə bir neçə app serverdə run edirsən və load balancer istifadə edirsən. Axı distributed monolit distributed sistem olması üçün eminim mikroservis istifadə etmək məcburiyyətində deyil. Bu halda sistemin monolitdir. Distributed deyil axı. Bütün request proseslər bir servisdə daxilində olur. GPT deyir ki, distributed sistem olması üçün mikroservis olmaq məcburiyyətində deyil. Çünki biz user'a responsu bir neçə serverin birindən serverləyirik. Bu halda da distributed sistemdir də. Bu кейsi izah elə GPT-yə. Okay. Deməli. I have multiple app servers doing same job. My app app is in monolith.
Monolit deməli app, amma bir neçə app serverdə anlayırsan. You have one monolith application, single code base, one big Node.js neyse app. You are running multiple copies of same monolith on different servers. A load balancer distributes user requests among those servers. It is distributed monolith, or more formally, monolith application deployed in a distributed system. Application monolithdir, amma load balancer request distribute elədiyi üçün sistemin özü distributed sistemdir. Your app codebase is one large tightly coupled unit. Distributed deployment. The same monolith app is deployed on multiple servers. All instances of your monolith run together as a cluster. You are scaled your app horizontally by running multiple instances. Shared database. Each app server runs the same monolith code. They share single database and sometimes cache. Load balancer distributes requests across them. Deployment across multiple servers. Distribution. Razı deyiləm. Bunu axşam nəsə olur. Bu sistem distributed sistem sayılmır. Okay, onu qoy buradan soruşaq. Monolith application on multiple app servers. Same monolith application. Çünki bir request'in processingi ancaq bir app serverdə və servis daxilində olur. Əgər bir request'in processingi zamanı bir neçə servis çağırılırsa, o zaman distributed system sayılır. Burada distributed system izahını necə verdi? Collection of independent computers that work together as a single system. Bir neçə independent computer works together as a single system. Əslində bir neçə app server work together as a single system, onda da distributed sayılır. Tamam. Tamam, sen search elə, mən də bir daha buna baxım. On multiple app server is same monolith.
Distributed monolith diye bir şey var. Deməli nə deyir? All functionality of a project exists in single code base, then that application is known as monolith application. As the name suggests, monolith means a formation with large single blocks only. Henceforth, with monolith system, we refer to system where the whole web application is deployed as a single unit. Here, all the components and functionalities are deployed in a single unit. Okay. Okay. If you are incorporating microservice architecture or migrating from monolith to microservice architecture, you cannot do all work on single system. This is where distributed systems were developed. Distributed system not only provide modularity to architecture, but also gives you the advantage to use microservice architecture easily to utilize all its benefits. Distributed system is a collection of multiple individual systems connected through a network sharing resources so as to achieve common goal. It's likely seen in the world has huge advantages over monolith. Akademik açıklaması budur ki operational distributed'dir ama architectural distributed değil. Yəni distributed'in özü də app level və platform leveldə ayrı-ayrı dəyərləndirilir. Okay. Onda burada load balancer request'i bir neçə app server arasında böldüyü üçün bu platform distributed hesab olunur. Ama app'in özü distributed değil. Yo, görə bilmirəm. HTTP hissəsini siləndə görünür. Daha doğrusu HTTP hissəsini silib göndərə bilərsən, zəhmət olmasa. Ya da adını demən axtarım. Yo, yenə görə bilmirəm. Niyə belə deyə bu? İcazə falan vermək hardan olmur bunu. YouTube özü şey deyir.
Yo, hiçbir link görünmür. Niye böyle olur? HTTP hissəsini siləndə də olmur. Məsələn, bunu belə prosto bunu silib belə atanda bu şəkildə. Onda sən adını de, mən axtarım, elə tapmağa çalışım. Bu şey hissəsi. Nədir bunun adı? Ne bileyim, Analyze of Monolith and Distributed System. Ya da istəyirsən mesaj kimi göndər, mən açım linki. Okay. Okay. Bien, önce docker monolith app and multiple app servers which run this service, and of course load balancer. Is this system considered distributed system? You have monolith application, multiple app servers, replicas of same server, load balancer, same database, same shared state, cache or session store. It has distributed deployment, the same program running on multiple machines, but conceptually this is not distributed system in classic sense. Okay, distributed deployment. Distributed deployment ama distributed system değil. Distributed deployment, multiple instances of same monolith service running behind a load balancer for scalability and fault tolerance. Distributed system, a system composed of multiple cooperating component services, often with independent responsibilities, that communicates over network and collectively form a logical system. Microservice, distributed databases, and etc. Yani farklı responsibility'si olan sistemler internet üzerine danışır. Ama burada bütün servislerin responsibility'si eynidir. Hamısı eyni app serverdir. Ona göre distributed system değil. Sadece distributed deployment'tir. Okay. Consistency, partition tolerance, availability. Sadece indi benim ağlıma bir tane sual geldi. Bu monolith sistem ise bu app server, iki app serverinin eyni datanı eyni anda modify eləməyə çalışmasını bunu necə handle edirdi? In this system, how does it handles modifying same data into different app servers at the same time?
Optimist and pessimist. Düzdür. Amma məsələn, burada mən soruşsam, özümdən soruşurum, yadıma gəlmir nədir. Və mən onu yaxşı oxumamışdım deyəsən. Demək, yaxşı oxumamışım. Okay, bir dənə bu cavab vermədən baxım nə idi? Necə eləyirdi? Block eləyirdi resource'u. Yox, yadıma gəlmir. Unutmuşam. Pessimist block nə idi? Unutmuşam. Yes, unutmuşam. Transaction A updates the role. Database replace a row level exclusive block. Tries to update same row. It blocks until all commits or rollbacks. After all commits, we proceed depending on your strategy. Be either overrides, detects conflict, and you handle. Never overlap because you explicitly look first. Okay, near it affects row 0. Deməli nə deyir? Optimist block is a strategy where you read a record, take note of version number, other methods to do this involves dates, timestamp, and check some hashes, and check that the version hasn't changed before you write the record back. When you write the record back, you filter the update on the version to make sure it's atomic. It hasn't been updated between when you check the version and write the record to the disk, and update the version in one hit. If the record is dirtied, the different version to yours, you abort the transaction and the user can restart it. This strategy Gate. Hara qeyd eləmişəm. Bura qeyd eləmişəm. Sadəcə bir dənə check qoymuşam ki, oxudum. Ne güzel. Is most applicable to high volume system and 3-tier architecture where you do not necessarily maintain connection to the database for your session. In this situation, the client
cannot actually maintain database log as the connection are taken from a pool and you may not be using the same connection from one access to the next. Is when you log the record for your exclusive use until you have finished with it. Okay. It has much better integrity than optimist log. Bu yadıma düşdü. Pessimistdə deməli access energy log eləyir. Bu logu release eləyənə qədər digərləri onu dəyişə bilmir. Optimistdə ama version number-dan check eləyir. Okay, optimistdə bir də baxacağım. Öncə bir daha bunu əmin olum. It has much better integrity than optimist looking, but requires you to be careful with your application design to avoid deadlocks. To use pessimist log, you need either a direct connection to the database, as would typically be the case in two-tier client-server application, or an extremely available transaction ID that can be used independent of the connection. In later case, you open transaction with transaction ID and then reconnect using that ID. The database management system maintains the log and allow you pick the session back up through the transaction ID. This is how distributed transaction using two praise commit protocol. Okay. Okay. Neyse. Bunu bildik. Burada ne diyor? Strategy ve URL record take note of version number. Read edirsən, version number'ın rekordunu götürürsən. And check that the version has changed before you write the record back. When you write record back, you filter update on the version to make sure it's atomic. And update the version in one hit. One hit'te version'ı update edirəm. Update version eləyəndən sonra da recordu yazıram. If record is dirty, transaction you abort the transaction and the user can restart. Okay, başa düşdüm. Yadıma düşdü. Well, bunu bura qeyd edək. Əla. Bunu da deməli yenilədik. Okay. Harda qalmışdıq? Burada da bildik deməli distributed systemlə distributed deployment'ın fərqini. İndi qaldı bizdə nə? Qaldı bizdə nə? Biz burada asynchronous workflow'a baxırdıq. Okay. Ora hardan gəldik? Sadəcə bunu oxuduq və nə qədər şey açdıq. Yəni sadəcə bu və biz 1 saat maraqlı. Asinkronizmə baxaq mı indi? Buna baxıb sonra bura mı davam edir? Mikroservis. Asinkronizmi başa düşməmiş mikroservisi oxumaq lazım deyil yəqin ki. Yoxsa baxaq görək nə deyir öncə burada. Related to this discussion are microservices, which can be described as a suite of independently deployable small modular services. Each service runs a unique process and communicates through a well-defined RPC, okay, a lightweight mechanism to serve business goal. Pinterest, for example, could have the following microservices: user profile, follower feeds, search, photo upload, etc. Service discovery systems such as console, etcd,
and zookeeper can help services find each other by keeping track of registered names, addresses, and port. Health check help verify service integrity and are often done by using HTTP endpoints. Both console and etcd bu nədir? ITCD nədir bu? You are looking at to pronounce this expression, or really this name, as well as how to say more confusing vocabulary, including from technology, C, D, etcd, and Have built-in key values stored that can be used for storing config values and other shared data. Okay. Adding an application layer with loosely coupled service requires different approach from architectural, operation, and process viewpoint. Microservice architecture is a distinctive method of deploying software system that tries to focus on building single function module with well-defined interface and operation. The trend has grown in recent years as enterprise look to become more agile and move towards DevOps and continuous testing. Well, ben baxım. Relational database. Sonra ne gelir? Federation. Sonra ne var? Well, gece oldu. Bunu saklayayım. Sabah bu asenkronizmlə və ardından da mikroservisdən davam edərik. Yoruldum. Bundan sonrası getmir, görürəm. Okay. Saxlayaq bunu burada. Buna baxarıq asenkronizmə və mikroservisə. Əslində sabah dərsim var. Spring dərsləri keçirdim. Dərsi tez bitirsəm çalışacağım buna. Yayını açaq, davam edək qaldığımız yerdən. Sadəcə dərslər bəzən məni yorur və yayın aça bilmirəm. Nəysə, belə. Ups. Belə uşaqlar. Çox sağ olun. Yaxşı ki gəldiniz. Maraqlı keçdi yayın. Çox sağ ol Ali. Yaxşı ki gəldin. Maraqlı oldu yenə. Birinci mövzuya baxdıq. RPC. Onun üstündən sürətlə keçmədim. Belə. Əla. Sabah qaldığımız yerdən davam edərik. Özünüzə yaxşı baxın. Hələlik. Sağ olun, salamat qalın.